Salam əziz şagirdlər, hamınızı xoş gördük. Bu gün çox maraqlı bir simulyasiya nəzərdən keçiririk. Bu simulyasiya bizə reaksiyaya daxil olan maddələr və reaksiya məhsullarının əlaqəsini dərk etməyə imkan verəcək. Burada reaksiyanı aparmaq üçün bizə 3 üç müxtəlif, e, belə deyək də, rejim təklif olunur. Birincidə sendviç misalında reaksiyanın getmə qaydasını izah etməkdir. Bu sendviç misalını mən dərslərdə çox istifadə eləyirəm və düşünürəm ki, artıq sizin yadınızda qalıb bu nədir. İkincidə isə molekullar, üzərində buna əyani e olaraq baxırıq, real molekullar üzərində. Üçüncü isə sadəcə yanıda həmişə olduğu kimi oyundu, oyun oynayırıq. İlkincə gəlin sendviç misalında məsələnin mahiyyətinə baxaq. Sənvidç bilis hazırlamaq üçün bizə 2 tikə, 2 dilim belə deyək, çörək və 1 dilim pendir lazımdır. Əgər əlimizdə 2 dilim çörək və 1 dilim pendir varsa, 1 sənvidç hazırlaya bilərik. Burda sənvidçin müxtəlif variantları var, təbii ki, ətlə sənvidç var və başqa sənvidç növləri var. Burda biz ən sadə olan pendirli sənvidçi götürürük. İndi fikir verin, mən 1 dənə çörək qoydum. 1 dənə çörək, 1 dənə də pendir qoydum. Hələ sənidviç yoxdur. Baxın, məhsul hissəsi boşdur. Sənidviç hazırlamaq üçün mənə 2 dilim çörək və 1 dilim pendir lazımdır. Ona görə çörəyimi 1 dilim də artıranda artıq sənidviç hazırdır. Baxın, bundan sonra əgər mən yeni çörəklər versəm, bu çörəklər qalıq altında yığılacaq. Onlardan sənidviç düzəldə bilmək üçün mən gərək ora pendir də verim. Baxın, 1 pendir, 1 pendir, gördünüzmü? Sənidviçlər hazırdır. Yəni bu sizə nəyi başa düşməyə imkan verir? Artıq götürülən reaqient məsələsini mahiyyətini anlamağa. Məsələn, əgər mən burada e, çürəkləri artırıramsa, çürək burada artıq götürülən reaqientdir. Yəni o, məhsulun alınmasından sərf olunmur. Yəni nə qədər artıq götürsüz götürün, o yığılır, qalır orada. Bu şəkildə bunu da başa düşdük. İndi isə gəlin bunu real molekullar üzərində başa ə, düşməyə çalışaq. Burada real bir molekul var, hidrogenlə oksigen reaksiyaya girir, su və hidrogen oksigenin artıkları burada görünür, qalıq şəkildə qalanları. Reaksiya tənliyinə fikir verirəm yuxarıda, görürəm ki, 2 hidrogen bir oksigenlə reaksiyaya girir mol nisbətində və 2 molekul su və ya 2 mol su əmələ gəlir. Ona görə də mən oksigeni bir molekul götürürəm fikir verin. Hələ reaksiya baş verməyib. Hidrogeni də bir molekul götürürəm. Yenə reaksiya baş vermir. Çünki reaksiyanın tam baş verməsi üçün mənə 2 molekul hidrogen lazımdır. Burada yuxarıda görünür. Bir molekul da verdim və salam reaksiya baş verdi və su molekulu əmələ gəldi. Bayaq ki sendviç misalında olduğu kimi, əgər mən hidrogenlərin növbəti artımlarını təşkil etsəm, heç bir nəticə ala bilmərəm. Çünki onların reaksiya girə bilməsi üçün nə yoxdur? Oksigen yoxdur. Hə, mən oksigenin də miqdarını artırsam, hə, bu zaman artıq su molekullarım formula şeməyə başlayır. Və bu da bu şəkildə bunu anlamaq üçün istifadə edə biləcəyiniz bir simulyasiya. Burada yenə üç müxtəlif e, simulyasiya tipi verilir. Birincidə suyun əmələ gəlməsi, ikincidə amoniakın əmələ gəlməsi, üçüncüdə isə metanın yanmasıdır. Yəni bunları da siz yuxarı hissədən dəyişdirib özünüzü yoxlaya bilərsiniz. Və nəhayət, game hissəsinə gəldik. Game hissəsində yenə də bizə üç müxtəlif oyun variantı verilib. Burada yenə taymeri aktivləşdirib aktivləşdirməyə bilərsiz. Səs ola bilər və ya olmayə bilər və burada isə show all hə, hamsını göstər, hide molecules molekulları gizlət, hide numbers nömrələri gizlət diye 3 bənd var. Məsələn mən show all-la girirəm. İndi sonra siz başqa ə, rejimlərlə daxil ola bilərsiniz oyuna. Level 1 birinci səviyyə. İndi fikir verirsiniz, burada bizə bir reaksiya verir. Bu reaksiya C2H2 + hidrogendir. Buradan C2H6 alınır. Yəni də reaksiyamızın müəyyən bir belə deyim məhsulları var və burada fikir verirsinizsə hidrogenin miqdarı artıq qalıb. Mənə deyir ki, reagentləri proqnozlaşdır, yəni nə qədər reagent bu reaksiyaya sərf olunmuşdu. İndi isə fikir verirəm bura, baxıram görürəm ki, burada C2H2-lənim Hidrogenlə reaksiya giribsə C2H6-lanə gətirir. Amma maraqlısı odur ki, C2H2-lərin və hidrogenlərin bir qismi reaksiya girməyib. Bunu hardan görə bilərəm? Bunu bax burdan görürəm. Yəni C2H2-lərim burada fikir verirsiniz, hələ də məhsul bölməsindədirlər və Burada fikir verin. Hidrogenlərim də məhsul bölməsində qalıblar. Və mən deməli əsasən işimi qurmalıyam bu C2H6 üzərində. 1 C2H6 almaq üçün mənə nə qədər C2H2 lazım idi? Bir dənə. 2 dəfəsini almaq üçün 2 dənə lazım imiş. Deməli burada 2 dənə C2H2 minimum olub. Və siz yaxşı, bunu əmələ gətirmək üçün nə qədər hidrogen lazımdır? Birini almaq üçün 2 hidrogen lazımsa, ikisini almaq üçün 4 hidrogen mütləq lazım olub. Onda deməli mən 1 2 3 4 hidrogeni də bu tərəfə verirəm. Və bu metan molekullarını aldım. İndi maraqlısıdır ki, reaksiya artıq daxil olan maddələr də var. Onları da göstərməliyəm. Məsələn, bir hidrogen artıqdır. Bu bir hidrogenin artıq miqdarını burada göstərirəm. 1 2 3 4 5 6 dənə də e, bu, desəm mən səf dedim hidrogen artıqdır. 6 denede 1 2 3 4 5 6 denede seç aşağı artıktı diye 6 onunla onay alabilirim 1 2 3 4 5 6 çek diye ve salam ve bununla da hazırladık, bitirdik. Və növbəti oyunumuzu siz özünüz oynaya bilərsiniz. Start over deyə, burada başqa oyunlar var. Burada özünüz bu oyunları oynayıb, sonra rejimləri dəyişdirib, həmin oyunları bir də oynayıb reaksiya tənliyinin nə deməy olduğunu əyani olaraq qavraya bilərsiniz. Beləliklə diqqətiniz üçün təşəkkür edirəm. Növbəti videolarda görüşərik. Hələlik.